Gömrükçülər külli miqdarda aksiz markası siqaret müsadir ediblər. Tovuz Gömrük İdarəsinin gömrük hüquq pozmalarına qarşı mübarizə şöbəsinə daxil olan məlumat əsasında Sınıq Körpü Gömrük Postunun idxal nəzarəti zonasına Gürcüstan istiqamətindən daxil olan Azərbaycan vətəndaşının idarə etdiyi Toyota markalı nəqliyyat vasitəsinə gömrük baxışı keçirilib. Yoxlama zamanı avtomobilin yük yeri ilə arxa oturacağı arasında xüsusi düzəldilən gizli saxlanış yerindən qapılarının örtüyünün altından və arxa oturacağının altından Azərbaycan Respublikasının aksiz markası ilə markalanmayan ümumilikdə 48 min ədəd siqaret aşkar edilib, faktla bağlı araşdırma aparılır.